Rusya Tirman İsmailov'un kəlləsini istəyir. Tirman İsmailov'un ekstradisiyası ilə bağlı işlətmələr, gəlişmələr başlayıb və niyə bu qədər önəmlidir o haqda mətbuatda yazılar dərc olunur bəzi tamaşaçılar. Rusiya Montenegro Daxili İşlər Nazirliyinin dövlət katibi Zoran Milyaniçə federasiyaya giriş qadağası tətbiq edir. Bu barədə Montenegro'nun Rusiya Federasiyasındakı səfirliyinə Rusiya Xarici İşlər Nazirliyindən nota göndərilib. Qeyd edilir ki, müvafiq tədbir Montenegro hökumətinin 2021-ci ilin oktyabrında atdığı dostluğa sığmayan addıma görə iş adamı Tirman İsmailova siyasi sığınacaq verilməsinə cavabdır. Xatırladaq ki, əslən Azərbaycanlı olan, bilirsiniz əziz tamaşaçılar, Tirman İsmailov Azərbaycanlı dağ yəhudilərinə mənsubdur və o Göyçayda anadan olub, Göyçayda böyüyüb və ümumiyyətlə Göyçaydan bizim Azərbaycanın Rusiyada və dünyada tanınmış bir çox dağ yəhudiləri mövcuddur. Xatırladaq ki, əslən Azərbaycanlı olan Tirman İsmailov Rusiya Federasiyasının ərazisində xüsusilə ağır cinayətlər törətdiyinə görə Interpol xətti ilə beynəlxalq axtarışa verilib. Ötən il beynəlxalq axtarış çərçivəsində Tirman İsmailov Montenegro'da saxlanılıb. 21 gün həbsdə saxlanılandan sonra ittihamlarda siyasi çalarlar olduğuna görə o Rusiyaya ekstradisiya edilməyib. Bununla belə Rusiya siyasi rəhbərliyi israrla Tirman İsmailovun həbsini tələb edir. Rusiya üçün Tirman İsmailovun ekstradisiyası niyə bu qədər önəmlidir? Səbəb yalnız İsmailov və qardaşlarının adı keçən cinayət işidir, yoxsa siyasi motivlər də var. 2016-cı ilin may ayının 16-sında Moskva vilayətinin Novorizovski rayon şosesində avtomobilin salonunda 2 nəfər qətlə yetirilir. Soy Market nömrə 1 ticarət mərkəzinin sahibi Vladimir Savkin və Lublino Motors'un təsisçisi Yuri Brilyov. İstintaq bu 2 nəfərin qətlinin sifarişçisi kimi Tirman İsmailovu ittiham edir. Ona görə də bu cinayətlərə görə hər halda Rusiyanın argumenti budur. Bu iki qətli Tirman İsmailovu əlaqələndirib onu həbs etmək istəyirlər. Amma Tirman İsmailov kifayət qədər iri fiqurdu, Çerkizov bazarının sahibi olub, o bazarda Azərbaycanlılar çox böyük işlər görüb, onlar orada işləyirdi. Və mən sizə bir şey də deyim ki, Tirman İsmailov Rusiyada mövcud olan, fəaliyyət göstərən bir çox dağ yəhudilərindən fərqli olaraq Azərbaycanlıları həmişə hörmət edib, onları öz ətrafına yığmağa çalışıb. Təbii ki, onun bir çox israfçılıqları, həddindən artıq yerli yersiz pul xərcləmələri, Jennifer Lopez'i gətirməsi, 2 milyona onun evini aparıb çay içməsi kimi məsələlər onu hər zaman tənqid hədəfinə çıxarmışdı. Amma Tirman İsmailovun Rusiyaya gətirilməsi hər halda siyasi məsələ olsa gərək.